Selamun aleyküm. Gördüğünüz Xocavənd şəhəridir. Xocavənd şəhərindən Xan kəndi arasındakı mühüm yolun üstündə yerləşən Azərbaycanlılar yaşayan kənd var idi. Qaradağlı kəndi. Xocavənddən üzü Xan kəndinə tərəf gedirik yollarla. Rastımıza gələn ən mühüm kənd, ən böyük kənd, ən strateji yerdə yerləşən Azərbaycanlıların məskunlaşdığı Qaradağlı kəndidir. Daha doğrusu Qaradağlı kəndinin qalıqlarıdır. Bu həmin kəndin dağıdılmış evləridir. 90-cı illərdə Dağlıq Qarabağda separatçılar Ruslarla əlbir olaraq bir dövlət qurdular. Dağlıq Qarabağ dövləti və onun daxilində mühüm strateji yolların üstündə yerləşən Azərbaycanlılar məskunlaşan yerləri soyqırım edib proqram şəklində həyata keçirdilər. Eləcə Xocalıda yerləşən aeroport var idi deyən oranı ələ almaq üçün Xocalını məhv elədilər. Xocalıdakı insanları şəhid elədilər. Oradakı Azərbaycanlıları sürgün elədilər. Eləcə də bu Xocavənd Xan kəndi yolunun üstündə yerləşən Azərbaycanlılar məskənlaşan Qaradağlı kəndində də soyqırım törətdilər. Yüzə yaxın insanı şəhid elədilər. Uşaqlar, yaşlılar, yüzə yaxın insanı əsir götürdülər. Və bu gündə bu yer bu qədər müharibə etməyimizə baxmayaraq, bu qədər savaş elədməyimizə baxmayaraq, bu kənd yenə də ermənilərin nəzarətindədir. Çox ümid edirik ki, Azərbaycan hökuməti öz vətəndaşlarını, öz ata-baba yurtlarına qaytarmağa nail olacaq. Bu 2019-cu ilin şəkilidir. Evlərin yenə də qalıqları var, divarları var, həsrətlə öz sakinlərini gözləyir. Qaradağlı kəndinin arxasındakı mühüm yüksəklik. İnşallah bu yüksəklikdə Azərbaycan bayrağı yerlənə ucalar və Qaradağlı şəhidləri üçün bir möhtəşəm abidə ucalar. Həsrətliklə o günü gözləyirik.